Ekoloji ve Təbii Sərvətlər Nazirliyi ötən ilin yay aylarında Qəbələnin Tikanlı kəndində baş vermiş meşə yangınları ilə əlaqədar ərazinin bərpa işlərinə başlayıb. Ziyan görmüş meşə örtüyü yenidən bərpa edilir. Ətraflı məlumatları hazırda Qəbələdə olan əməkdaşımız Vəfa Ağabalayeva bizə çatdıracaq. Hər vaxtınız xeyir Vəfa, eşidək sizi. Salam bir daha həm sizi, həm tamaşaçıları salamlayıram. Hazırda biz Qəbələnin Tikanlı kəndindəyik və durduğum ərazi dəniz səviyyəsindən 1100 metr hündürlükdədir və yay aylarında təəssüflər olsun ki, bax bu ərazidə yanğın baş vermişdi və yanğın nəticəsində meşələrimiz bu vəziyyətə düşüb. Yay aylarında baş verən yanğın nəticəsində 284 hektara yaxın ərazi tamamilə yanmışdı, ağaçlar yanmışdı, meşə məhv olmuşdu və son 3 ildə burada 500 hektara yaxın ərazidə yanğın baş verib. Amma yaz aylarından bərpa prosesi gedir və bərpa nəticəsində həm ağaçlar əkilir, həm meşə cinsli ağaçların toxumları səpilir. Bugün də o günlərdən biridir və yanımda müsahibim var, Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Meşələrin Xidmət rəisinin muavini Muhamma bəy. Xoş gördük. Bugün həm biz, həm siz bax bu bərpa prosesində iştirak edirik. Amma torpağa nəzər yetirəndə həqiqətən də zədələnmiş olduğunu görürük. Necə düşünürsünüz? Tez bir zamanda bax bu meşələrimizi əvvəlki halına qaytara biləcəyik. Yəni çox təşəkkür edirəm. Çox düz buyurursunuz ki, bu təbii fəlakət olaraq meşə yanğınları dövrü olaraq baş verir. Qəbələ də bildiyiniz kimi turizm, respublikanın turizm mərkəzidir. Burada insan faktoru da öz rolunu oynayır və ən çox yanğın baş verir, respublikada yanğın baş verən yerlərin birində deməli biz bu durmuşuq və bu təbii fəlakət nəticəsində vurulmuş, yəni biz şahidiyik. Əslində bu deməli əsas məsələ bu tədbir, bu baş vermiş ziyanın ortadan qaldırılmasıdır. Bununla da bağlı geniş ictimaiyyət, Ekologiya Nazirliyinin özünün daxili imkanları hesabına meşəyə təbii bərpa kömək tədbirləri həyata keçirilir, meşə bərpa tədbirləri həyata keçirilir. Bu ilk növbədə deməli meşələrdən yığılmış toxumların, yerli meşə toxumlarının səpini və bizim tinqliklərdə yetişdirdiyimiz meşə ağaclarının əkini formasını və digər rekonstruksiya formasını və digər formalarda həyata keçirdiyimiz tədbirlərdir. İlk növbədə siz qeyd etdiyiniz kimi bu tədbirlər ümumiyyətcə payız mövsümü və yaz mövsümünü əhatə edir. Vegetasiya dövrü isə əslində dekabr ayında bitir, ancaq isti hava şəraiti bizə imkan verir ki, biz deməli o tədbirlərimizi dekabr ayında da, əgər imkan verilsə, hava şəraiti imkan verilsə, yanvar ayında da bu tədbirlərimizi həyata keçirək və bu yanmış meşə ağaclarını yenisi ilə əvəz edək. Bunun nəticələrini biz yaxın zamanlarda artıq yazda cücərtilərini görəcəyik, yəni ki, çəkdiyimiz zəhmətin bəhrəsini görəcəyik. Bu tədbir biləsiniz ki, tək burada yox, Respublikanın bütün ərazilərini əhatə eləyir. Respublikada nə qədər yanmış meşələr varsa, biz noyabr ayından başlayaraq bu ərazilərdə əkin, səpin və bərpa tədbirlərini həyata keçirməyə çalışırıq. Və ən vacibi bu meşələrin yenidən əmələ gələn meşə deməli tinqləklərinin, toxumacılarının gələcəkdə qorunmasıdır. Yəni bu əraziyi biz bu boyda çəkdiyimiz zəhmətin hesabına ətraf kəndlər buranın malqara ilə otarmağa başlasalar təbii ki, bu çəkdiyimiz zəhmətin bir kuruş da qiyməti olmayacaq. Ona görə üzümü tuturan buranın sakinlərinə də sağ olsunlar. Bütün bizim tədbirlərdə fəal iştirak elədilər, amma meşələrin qorunması tək meşə Ekologiya Təbii Sərvət Nazirliyinin deyil, bütün əhalinin funksiyasıdır, işidir. Onların deməli gələcəyi üçün, bizim xidmət üçün lazım olan bir sahədir və bu sahəni biz bugün qorumasaq, gələcəkdə bu susuzluqla, quraqlıqla biz rast gələcək, küləklik və şuranlıqlar və şorakətləşmə digər proseslər baş verəcək. Eyni zamanda bu torpağın üst qatını dediyimiz xums qatının da formalaşmasını biz nail olacaq, çünki bu yanğın o dərəcədə bunun mikrobiologiyasına çox ciddi təsir eləməyib. Üst qatının, ağacların yanması ilə başa çatıbdır. Təşəkkür edirəm, çox sağ olun. Sözünüzə qüvvət. Hər kəs, bax, meşələrimizi biz ağaclarla yenidən bərpa edirik. Meşə cinsli ağacların toxumlarını səpirik, amma meşələri qorumaq hər birimizin borcudur. Burada həmçinin biz də iştirak etdik. Azərbaycan televiziyasında və digər media nümayəndələri də iştirak etdi. Bax, bu bərpa prosesində. Hazırda yanımda Ekologiya və Təbii Sərvətlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri var, İradə xanım. İradə xanım, xoş gördük. Sizin də fikirlərinizi alaq. Təşəkkür edirəm. Burada həm media nümayəndələri iştirak edir, həm digər qurumlar, eyni zamanda sakinləri də gördük. Buyurun.
Çox sağ olun Vəfa xanım. Mən də sizə təşəkkür etmək istəyirəm bütün media nümayəndələrinə. Doğrudan da çox fəal iştirak etdiniz. Yayda burada yanğın baş verəndə bütün bizim kimi siz media nümayəndələri də gördünüz ki, necə çətinliklə burada bu yanğının qarşısı alındı. Bugün burada Bum meşəbəyliyində baş vermiş yanğının fəsadlarının aradan qaldırılması məqsədi ilə meşə bərpa tədbirləri həyata keçirilir və media nümayəndələri ilə birgə Ekoloji Nazirliyinin əməkdaşlarıyla birgə burada Fövqəladə Hallar Nazirliyinin, Qəbələ Rayon İcra Hakimiyyətinin və kənd sakinlərinin fəal iştirakını gördünüz özünüz. Biz də fürsətdən istifadə edib bütün bu burada iştirak edən meşə bərpa tədbirlərinə töhfə verən bütün əməkdaşlara təşəkkürümüzü bildiririk. Yay aylarında baş verən meşə yanğınlarının dəhşəti hamımızı sarsıtdı və hamımızı kədərləndirdi. Lakin sevindiricidir ki, bu yanğınların bərpa etmək məqsədilə hamı böyük ruh yüksəkliyi ilə bura öz töhfəsini verdi. Bu da bizi çox sevindirir. Cəmiyyətimiz ekologiya, ətraf mühitə bu cür qayğıla yanaşması doğrudan sevindiricidir. Ümid edirik ki, gələn il burada səpdiyimiz bu toxumlar cücələcək. Yenə də bu meşəlik əvvəlki yaşıl simasına bürünəcək. Çox təşəkkür edirəm. İradə xanımın da sözünə qüvvət. Həqiqətən də ümid edirik ki, tez bir zamanda meşələrimiz bax bu vəziyyətdə yox, əvvəlki halına qayıdar və elə özüm də şəxsən bu bərpa prosesində iştirak etdim, xeyli sayda toxum əkdim. Ümid edirik ki, tez bir zamanda biz meşələrimizi əvvəlki halında görərik. Hələlik çatdıracağımız informasiya bunlardan ibarətdir. Buyurun, söz yenidən sizdədir. Təşəkkür edirik. Vəfa, xatırladaq ki, əməkdaşımız Vəfa Ağabalayeva Qəbələdən bizimlə birbaşa bağlantıya çıxırdı.